Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Qazı, suyu, ışığı daimidir. Sənədi, torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Qiyməti 70 min manat. Real alıcıya endirim mümkündür. Daxil olaq evə. Evin yanında əlavə evlər də var. Qohum ailələr üçün uyğundur. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü çoxdur. Girişdə sol tərəfdə mətbəx yerləşir. Mətbəxdən də balkona çıxış var. Dəhlizin sonunda solda bir yataq otağı, hamam və sanitar qovşaq. İkisi birlikdə. Dəhlizin sonunda sağda İkinci yataq otağı və girişdə dəhlizdən sağda isə qonaq otağı yerləşir. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayonu Zabrat Məhəmmədi yolunda, mərkəzi yola yaxın məsafədə 2 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Sənədi torpağın çıxarışıdır. Evə də çıxarış almaq olar. Qiyməti 70 min manat. Real alıcıya İndirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.